Ötən günlərdə ABŞ prezidentliyinə namizəd Donald Trump prezident seçiləcəyi təqdirdə iş adamı Elon Musk'a nazir və ya müşavir vəzifəsi verəcəyini bildirib. Milyarder rahibin keçmiş sahibinin təklifinə cavab verib. Musk X sosial şəbəkəsindəki səhifəsində "Mən xidmət etməyə hazıram" yazıb. Xatırladaq ki, Musk dəfələrlə demokratların prezidentliyə namizədi Kamala Harris'in siyasətini tənqid edərək onu məşhur Amerikalı maliyyəçi George Soros'un oğlu Alexander Soros'un nəzarətində olan kukla adlandırıb. Onun sözlərinə görə Harrisin ideologiyası bəşəriyyətin yox olmasına gətirib çıxaracaq.